Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Noyabrın 27'si saat 17:10'dan noyabrın 28'i saat 01:25'e dek Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkeçer rayonunun Aşağı Şorca ve Qarayman Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə, Daşkəsən rayonunun Astaf və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa noyabrın 27-si saat 19:35-dən noyabrın 28-i saat 08:10-a dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətlərində yerləşən mövqeyləri də atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun əskəri vəfat edib. Bu barədə Axaraza Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Mirzəzadə Nurəddin Burhanoğlunun ehtiyatsızlıqdan baş vermiş bədbəxt hadisə nəticəsində vəfat etməsi ilə bağlı məlumatı təsdiq edirik. Faktla bağlı araşdırma aparılır. Hərbi qulluqçunun ailəsinə, yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyirik. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.